Afetli Əliyev yaxından bağlı növbəti məhkəmə prosesi keçirildi. Nəhayət, təxminən 5-6 məhkəmə prosesindən sonra zərər çəkən məhkəmə prosesinə məcburi gətirildi və məhkəmə prosesində ifadə verdi və ifadələr təqsirləndirilən şəxsə bildirdi ki, tamamilə yalandır. Əsas məqamlardan biri o idi ki, o dəfələrlə təkrar ki, mənə ziyan vurulmasına bağlı bizim təkidlərdən və məhkəmənin təkidindən sonra vurulmuşsan qalan hissəsini qəbul etsin. 3900-ə nağır fasiləsində bununla təqdim edildi. O, ondan bağlı qəbz yazdı. Lakin həmin vaxtda kimsə ona yaxınlaşdı mülki formada. Mən qulağım nəsə dedi, ondan sonra həmin o qəbzi girdi və bunu qəbul etməkdə imtina etdi. Və bu bir daha göstərir ki, təqsirləndirilən şəxsi deyildiyi kimi qabaqcadan qurulmuş tələdir, polis tərəfindən, siyasi hakimiyyət tərəfindən məhz Əliyev İlxan, Xalq Cəbhəsi üzrə Əliyev İlxan həbsinə hazırlanmış bir məsələ olub. Və ondan başqa ev dustaqla bağlı vəsələt verildi. Hansı ki, bütün ev dustaq seçilməsilə bağlı bütün əsaslar aradan qalxıb. Digər tərəfdən maddi ziyanda çox kiçik bir hissə qalmışdı. Onun ödənilməsi cəhd olunsa da qəbul edilmədi. Lakin yenə vəsadət təmin edilmədi. Növbəti prosesdə olan? 12-də, növbəti prosesdə fevral 12-sində saat 14:00-da olacaq. Artıq bir neçə aydır ki, Xalq Cəbhəsinin funksioneri Elxan Əliyevin məhkəməsi davam edir. Tamamilə rüsvayçı bir işdir. Elxan Əliyev ali təhsilli iqtisadçı olsa da, işi olmadığı üçün maklerliklə bir təhər çörək qazanırdı. İndi onun maklerliklə əldə elədiyi 3900 manatı dənaduzluq kimi qiymətləndiriblər və həmin o 3900 manatı Elxan Əliyev geri qaytarmaq istəsə də 6 ayda onu həbsdə saxlayırlar, amma o pulu qəbul edəmirlər. Azərbaycan xalqı bilməlidir ki, Azərbaycanda ədalət hansı formada tapdalanır. Bu günlərdə hamınız şahid oldunuz. İlham Əliyevin keçmiş naziri Səlim Müslümov, hansı ki, prokurorluğun iddiası və məhkəmənin qərarı ilə 27 milyon manat dövlət əmlakının mənimsənilməsində, israf edilməsində ittiham edildi. Amma indi o pulu qaytarıb adı ilə oturub evində. 27 milyon manat. Burada isə Xalq Cəbhəsinin funksioneri halal əməyi ilə 3900 manat əldə edib. Onu dələduzluqda ittiham ediblər. Yenə də deyib ki, bəhanə olmasın deyə həmin o 3900 manatı qaytarmaq istəyir. 6 ayda o pulu ondan götürmürlər. O dırnaqarası zərər çəkmiş, çıxmır ortalığa. Bugünkü məhkəməyə onu bir təhər gətirib çıxarmışdılar. Hamının gözünün qabağında o pulu qəbulləməkdən imtina elədi ki, Elxan Əliyevi həbsdə saxlasınlar. Baxın, bu şəkildə həyasızcasına torba tikilir Azərbaycan müxalifətinin təmsilçilərinə. Deməli, bir tərəfdə hökumət özünün tör töküntülərinin milyonları, 10 milyonları mənimsəməsinə göz yumur. Həmin o insanların çoxusu, deməli, qısa müddətdə ya şərti azadlıqdan məhrub etmə, ya da başqa, deməli, az cəza ilə yaxalarını qurtarırlar. Amma müxalifətə qarşı, vətəndaş cəmiyyətinə qarşı hansı amansız şərləmə kampaniyası gedir. Bugün Azərbaycan müxalifətinin ən tanınmış simalarından olan Tofiq Yaqublu kimi adamı demək olar ki, dəfələrlə məhkəmə qərarı ilə dələduzluqda ittiham edilmiş şəxsin üzə durması ilə həbsdə saxlayırlar. Bugün ölkənin ən tanınmış iqtisadçı alimi Quba Dibadoğlunun, hansı ki bütün dünya onun azadlığını tələb eləyir, saxta pul kəsmək kimi absurd ittihamla həbsdə saxlayırlar. Evi belə olmayan, işi belə olmayan Niyaməddin Əhmədov terroru maliyyələşdirirmiş. Təsəvvür eləyin, indi də Elxan Əliyev bu dərəcədə həyasız ittihamla həbsdə saxlanılır. Elxan bəyin 3 az yaşlı övladı var. Nəyə görə Elxan bəydən bu cəzanı verirlər, onu belə şərliyiblər? Çünki Elxan bəy fədakar cəbhəçidir. Xalq cəbhəsinin tapşırıqlarını yerinə yetirib, həyatını həsr eləyib bu mübarizəyə. Hər zaman haqqın yanında olub. Eləcə də digərləri ilə münasibətdə. Baxın, abzasçılara, Kanal 13-ün əməkdaşlarına, jurnalistlərə, İctimai təşkilatların təmsilçilərinə, ziyalılara, ölkənin ən qiymətli adamları şərlənir, inanclı insanlar şərlənir. Görün, iş hara gəlib çatıb ki, artıq bütün dünyada Azərbaycandakı repressiyalar müzakirə mövzusu olub.
Avropa Şurası Parlament Assambleyasının qətnaməsində adamı dəhşətə gətirən tər-tər cinayətləri təsvir olunur. Bütün Avropalılar dəhşətə gəlirlər ki, 21-ci əsrdə Azərbaycanda belə cinayətlər baş verir. 21-ci əsrdə Azərbaycanda insanlar işgəncə ilə öldürülür. Siyasi rəqiblər, mətbuat nümayəndələri şərlənərək həbs olunur. Bütün dünyaya qarşı qoyub Azərbaycanı indiki rejim. Azərbaycan xalqı fərqində olmalıdır ki, hansı bir fəlakət, hansı bir haqsızlıq yaşanır bugün bizim ölkəmizdə. Bu insanların tək bir suçu var. Xalqın sözsüz olmaq istəyirlər. Xalqın haqqını müdafiə edirlər. Rejimin qarşısında əyilmirlər, satqınçılıq eləmirlər, üzəduranlıq eləmirlər, ölkəni dəyişmək istəyirlər. Əziz həmvətənlər, siz də bu insanları tək qoymayın. Heç olmasa bu adamların məhkəmələrinə gəlin. Baxın, bütün dünya bizim siyasi məhbuslara azadlıq tələb edir. Biz də öz siyasi məhbuslarımıza, öz övladlarımıza, oğul və qızlarımıza azadlıq tələb eləməliyik. Heç başqa yerdə bacarmırsınızsa, heç olmasa sosial şəbəkələrdə bunu eləyin. Məhkəmələrin qarşısında eləyin. Real həyatda bunu eləyin. Hökumətin bu saxtakarlığını ifşa eləyin. Və hamı başa düşsün ki, onsuz da nə qədər indiki zaman çətin olsa da müvəqqətidir. Dünyanın heç yerində belə rejimlər əbədi olmayıb, Azərbaycanda da olmayacaq. Biz hamılıqla birlikdə haqqın yanında olmalıyıq. Nahaqdan şərlənib həbs olunmuş insanların yanında olmalıyıq, onlara azadlıq tələb eləməliyik. Sağ olun.